Salam dostlar, Ağıllı Qələmin sponsorluğu ilə IBEK tədris mərkəzində ingiliscə danışıq kurslarımız davam edir. Dostlar, bir neçə dərsimizdə biz sizə Ağıllı Qələm haqqında məlumat vermişik. Bəzi şərhləri oxudum, şərhlərdə Ağıllı Qələmi çox tanıtdıqlarımızda narazılıq eləyirlər. Ona görə də əvvəlki dərslərdə Ağıllı Qələm haqqında ümumi, belə deyək də, nüanslara baxa bilərsiniz. Burada mən bir nüansı göstərmək istəyirəm və qısa bir zamanda dərsimizə keçəcəyik. Cəmilə xanımın zəhmət olmasa saxlayın. Və Ağıllı Qələmimiz ingiliscə danışmaq istəyən və söz öyrənmək istəyənlər üçün ideal bir vəsaitdir. Və burada uşaqlar üçün belə bir variant hazırlayıblar. Yəni, uşağın hətta hərf bilməsə belə bu şəkillərə baxaraq hansının nə olduğunu bilə bilər. Bir dəfə bunu vurub Azərbaycanca adını eşidəcək, bir dəfə ingilis dilində. Fikir verin, mən qələmimizi qoşum. Salam, balaca dostum. Əleyküm, əsalam. Ağıllı Tetra qələmi ilə görüşə xoş gəlmişsən. İngilis dilində də... English for kids. İkinci kitab. Kitabımızı çəkdik, məsələn... Donkey. Uzun qulaq. Horse. At. Cow. İnək. Bax, belə bir vəsaitdir. Uşaqlar üçün ən yaxşı hədiyyə bu ola bilər. Yəni, ingilis dilində uşaqlarınızı təhsil almağını istəyirsinizsə, Cəmilə xanım, Ağıllı Qələmlərdən. Qısa zamanda hərfləri də öyrədir və hər bir şeyə çox əyləncəli şəkildə uşaqlara öyrədə bilirik bu vasitəsini. Bəli. Bugün nələri keçəcəyik bu barədə məlumat verək? Bugün yenidən dərsimizə başlamağı istəyirik və həmişə olduğu kimi bugünləri sizinlə yenidə qramatik bir mövzu keçəcəyik. Would və would like. İcazə verirsiniz, başlayalım. Buyurun, uğur olsun. Sağ olun. Bugünkü mövzumuz would, would like. Diqqətli olun, zəhmət olmasa başlayaq. Dostlar, sizə rahat olsun deyə biz transkripsiyada yalnız Azərbaycan dilində yazı formasını öyrədirik. Ona görə də bu ingilis transkripsiyası deyil, sadəcə Azərbaycan dilində nə cür daha rahat ifadə edə bilərsiniz, ondur. Çünki bəzi vaxtı, bəzi hərflər, məsələn, burada L hərfi oxunmur. Ancaq mən hiss edirəm ki, dostların çoxları onu would kimi ifadə edirlər. Sadəcə would və would like. Nə deməkdir would və nə deməkdir would like? Bunlar hər ikisi, məsələn, I, yenə də biz şəxs əvəzliklərimizə müraciət edirik. You, we, they, he, she, it. Bəli. I would deyəndə deməkdir, I would, məsələn, sleep. Mən yatardım mənasındadır. You would run. Sən qaçardın mənasındadır. We would play. Biz oynayardıq mənasına gəlir. They would win. Onlar qalib gələrdilər. He would talk. O söhbət edərdi. She would bring book to me. O mənə kitab gətirərdi mənasına gəlir. She would bring book to me. O mənə kitab gətirərdi. It would be easy. Bu asan olardı. It would be easy deməkdir. Yəni, hansısa bir müəyyən bir vaxtda, keçmişə daha çox aid ola bilən bir vaxtda hansısa bir hadisənin baş verməyini bildirir. I would sleep. Məsələn, buna zaman olaraq deyə bilərik ki, I would sleep 3 years ago. 3 il əvvəl, məsələn, tutalım ki, I would sleep, burada biraz da genişləndirə bilərik. I would sleep all night 3 years ago. Mən gecələri rahat yata bilərdim, tutalım ki, 3 il bundan əvvəl deyə bilirik, düzdürmü? You would run, məsələn, at Corniche, for example, before, sadəcə olaraq. Əvvəllər sən
Bulvarda qaça bilərdin. Məsələn, bugün qaça bilmirsən, imkanın yoxdur. Bu sözü cümləni davam eləyə bilirik. We would play tennis. There. Biz orada tennis oynaya bilərdik. Bilirdik daha doğrusu. They would win. Məsələn, onlar qalib gələ bilirdilər. For example, hansı vaxtı məsələn deyə bilərik? Deyə bilərik ki, ages ago. İllər əvvəl onlar qalib gələ bilirdilər. He would talk. O danışa bilirdi. He would talk with me. Məsələn, by telefon. Tutalım ki. O mənimlə telefonla danışa bilərdi. She would bring to book to me. She would bring book to me. O mənə kitab gətirə bilərdi. It would be easy. Bu asan ola bilərdi. Gördüyünüz kimi bu ardı, ərdi, ardım, ərdim şəkilçilərini cümlədə nə cür istifadə etməyini öyrədir bizə. Və uşaqlar, bildiyiniz kimi hər bir köməkçi feil sual formasına gəlmək üçün qarşıya keçir. Artıq biz bunu bir qayda olaraq sizinlə mənimsəmişik. Düzdürmü? Və hər bir köməkçi feilin inkarını bildirmək üçün ortada biz müəyyən bir yerdə would-la, məsələn, sleep-in arasında, köməkçi feilinin xəbərin birbaşa özünün arasında, feilin özünün arasında not ifadəsini verməklə biz onun inkarını düzəldə bilərik. Ona görə də I would not sleep. You would not run. Sən qaça bilməzdin. We would not play. Biz oynaya bilməzdik. They would not win. Onlar qalib gələ bilməzdilər. He would not talk. O danışa bilməzdi. She would not bring book to me. O mənə kitab gətirə bilməzdi. It would not be easy. Bu asan ola bilməzdi. Kimi ifadələrə gəlib çıxır. Və would çox asan bir mövzudur. Yenə də heç bir dəyişikliyi baş vermədən rahat keçmiş zamana, yəni ifadə olunur ki, biz bunu eləyə bilərdik, mən bunu eləyə bilərdim və biz sizinlə nə öyrənirik uşaqlar? Biz sizinlə hazırda müəyyən bir mərhələdəyik. Cümlə nə cür əmələ gələr və hansı cümləni nə cür demək olar? Biz sizinlə öyrənmişik gələcək zamanda cümləmizi nə cür qura bilərik? Biz sizinlə öyrənmişik bizim nəyimiz varsa və yaxud da yaxınlarımızın nəyisə bir şeyləri malikdirlərsə onu nə cür demək olar? Biz öyrənmişik biz kimik, peşəmiz nədir, özümüz kimik, xəstəyik, sağlamıq, varlıyıq, kasıbıq, xəsiyyətimiz necədir, məsələn, deyə bilirik, tərbiyəliyik, ağıllıyıq, hündürük, alçalıq, kökük, arıqıq, bütün bunları deyə bilirik sizinlə və artıq müəyyən bir bazada cümlələr qura bilirik. Bu o deməkdir ki, bizdə cümlə qurmaq imkanları get-gedə genişlənir. Ona görə də diqqətli olsanız, bunları mütəmadi olaraq özünüzdə təkrarlasanız və təkrarladıqca da bunları sadə sözlərlə, biz nə üçün hər dəfə eyni sözlərə müraciət edirik? Ona görə ki, əvvəldən danışdıq sizinlə, yadınıza gəlsə ilk dərslərdə sadə sözlər toplusu var. O sadə sözlər toplusunu mütəmadiləşdirin və özünüz üçün öyrənin. Bu da bizdən sizə bir məsləhətdir. Ancaq biz burada hər dəfə eyni sözlərdən istifadə edərək sizə hansı sözü hansı formada deyə biləcəyimizi öyrədirik. Və bu müəyyən bir formadır. Bunu ayədə eləyəndən sonra biz sizinlə artıq danışıq mərhələsinə keçəcəyik. Onun üçün də bizdə sizə xüsusi bir planımız var. O planda gələcək dərslərimizdə sizə bildirəcəyik. Bundan əlavə mən sizə would like-ın nə olduğunu demək istəyirəm. İcazənizlə. Would like, gördüyünüz kimi, would-un özünün bir davamıdır. Ancaq ingilislər və qeyri-ingilislərin danışıqlarında bəzən misunderstanding, yəni anlaşılmamazlıq olur. O anlaşılmamazlıq nədən ibarətdir? Biz qeyri-ingilis olaraq daha çox deyirik, məsələn, I want tea. Düzdürmü? Mən çay istəyirəm. Amma ingilislər deyirlər, məsələn, I like tea. Biz qeyri-ingilis olaraq nə cür baxırıq bu məsələyə? Mənim çaydan xoşum gəlir kimi. Ancaq onlar want məsələsini daha fiziki, daha qabarıq olaraq qəbul edirlər və bu onlarda bir kobud səslənir. Ona görə də bu would like-dan istifadə eləmək daha neytral, daha doğru variant kimi I would like tea kimi və daha mədəni formada istifadə variantı kimi qəbul olunur. Buna görə də bir şey istəyəndə, nəyisə bir şey su istəyəndə, kofe istəyəndə bu deyirlər insana Would you like tea? Would you like water? Su istəyirsiniz, əvəzində çay istəyirsiniz, nəyisə bir şey istəyirsiniz. Would you like something else?
başqa bir şey istəyirsiniz, something nəsə deməkdir, else başqa deməkdir. Would you like something else? Başqa nə isə istəyirsiniz, bu mənaya gəlib çıxır. Və bunu da artıq biz sizinlə bilirik ki, istəyərdim. Mən su istəyərdim, çay istəyərdim. Və eyni zamanda da hərəkət bildirən sözləri də would like-la ifadə edə bilərik. I would like to travel. Mən səyahət etmək istəyərdim. I would like to travel. Mən səyahət etmək istəyirəm. Onlar dincəlmək istəyirlər. They would like to rest. Onlar dincəlmək istəyirlər deyə bilərik. Bizim məsələn deyə bilərik ki, tələbələrimiz our students, bizim tələbələr getmək istəyirlər, təhsil almaq istəyərdilər. Would like to study və bildiyimiz kimi iki hərəkətin arasında to-nu unutmuruq. Sadə bir variantdır və bunu da mən sizə bundan əvvəlki dərslərimizdə öyrətmişəm. Düşünürəm ki, would haqqında və would like haqqında bu qədər kifayətdir. Növbəti dərslərimizdə bizi davam edin izləməyə. İnşallah yenə də görüşəcəyik. Sağ olun. İzlədiyiniz üçün təşəkkürlər. Bu cür məlumatların davamını istəyirsinizsə, like düyməsini basaraq kanalımıza dəstək olmağı unutmayın.